Azərbaycan tarixində fəlsəfi poeziyanın zirvəsi olan İmadəddin Nəsiminin ölümü hər zaman sual doğurmuşdur. Onun ölümünün detalları yalnız son dövrlərdə məlum olmuşdur. Hələbdə Nəsiminin yeri əslində gizli olmuyor. Onun tulmasında xüsusilə Həmbəli təriqətinin şeyhi canfışanlıq edib. Həmbəlilərin Hələbdə mövqeyi zəif olduğu üçün o bu yolla təriqətin nüfuzunu artırmağa çalışmışdı. Lakin Nəsiminin kafir olduğuna heç bir maddi dəlil olmadığına görə məhkəmə prosesi bir neçə ay uzanmışdı və Məmlük Sultanın cavabı gəlinəcən gözləmişdilər. Nəhayət Nəsimini ələ keçirmək üçün bir fırıldaq düşünüb tapırlar. Bir çarıqçıya məhəbbət duası adı ilə İxlas surəsinin çarığının içinə titirirlər. Həmin çarığı da bir dostunun əli ilə Nəsimiyə hədiyə etdirirlər. Hər şeydən xəbərsiz Nəsimini isə meydanda əmrin yasalıları yaxalayır və beləliklə onun katiliyini ispatlaya bilirlər. Ancaq Nəsimini öldürənlər də cəzasız qalmır. Məhkəməyə sədrlik edən Hələb əmiri Yaşbək, saray intriqalarında hələk olduqdan sonra naməlum şəhərlilər onun baş dərisini soyaraq Nəsiminin ölümünü unutmadıqlarına işarə edirlər.